Səkinə, nətər də qızım, qarnın doydu mu? Nətər çıxmışdı yemək? Hə, ay mama, sağ ol, super idi, dadlı idi. Boy. Allah, bu boş qaf niyə qalxmır? Niyə, nə olub ki boş qava? Az boş qaf qalxmır ha qızım. Niyə qalxmır ki ay mama? Ay Səkinə, gəl bir sən qaldır görək bu boş qaf niyə qalxmır? Niyə qalxmasın ki boş qaf? Hə, ay Səkinə, qadan qalan, bax gör o boş qavı niyə qaldırmaq olmur oradan. Qalxdı axı. Boy, boş qaf qalxdı mı? Bu sizi şikas qalasınız. Ay nankorlar, bax, yeməyi pişirən mən, evi yığışdıran mən. Bax, istədim dedin ay mama, filan yeməyi pişir, zəhəri qoydum qabağına yedin lan ha. Bən niyə onu götürüb yığışdırmırsan? Niyə götürmürsən bala? Hambalınızam mən sizi. Mənə düşman lazım deyil ha. Öz balalarım elə öz doğduqlarım mənim düşmanlarımdır. Sizi görüm öz doğduqlarınız da bax sizi kim olsun. Allaha qurban olum, bu gözə görünməz Allah var ha. Hamısı sizin qabağınıza çıxardacaq. Siz ki manətər dağ çəkmisiniz ha. Bax Allah da bax sizə heylə bir bala verəcək. Özünüz kimi bir bala verəcək. Heç dən demirəm. Mənim əməyim sizin burnunuzdan gəlsin. Sizin ma bir qram da olsun yazığınız gəlmir. Gəlmir yazığınız. Siz məni hambal yerində görürsünüz. Eşşək gözündə görürsünüz bu evdə. Nə olar bala? Allah bunu götürməyəcək. TikTok canlı yayımlarına ən ucuz hədiyyələrin göndərilməsi, balansa ən ucuz jetonun yüklənməsi üçün 055 374 74 54-ün WhatsApp-ına yazın. 1K 16 manat, Şir 465 manat, TikTok Universal 700 manat. Bir daha deyirəm. 055 374 74 54. Yazın, hər cürə qiymətə, hər cürə paketlərimiz var.